İtaliyada Ryanair, EasyJet və Volotto kimi aşağı büdcəli aviyaşirkətlərin əməkdaşları, eləcə də dispetçerlərin tətili səbəbindən 360-a yaxın reys ləğv edilib. Report xəbər verir ki, bu barədə AG agentliyi məlumat yayıb. Aviyadaşıyıcıların və dispetçerlərin tətili 4 saat davam edib. Aksiyanı təşkil edən həmkarlar ittifaqları iş şəraitinə müqavilədə nəzərdə tutulmuş minimum əmək haqqına əməl edilməməsinə, əmək haqqlarının özbaşına azaldılmasına narazılıq edirlər. Reislərin təxirə salınması ən çox Bergamo və Milan hava limanlarında baş verir.